Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyənib paylaşmağı unutmayın. Dövlət Gömrük Komitəsi ölkə ərazisindən keçən nəqliyyat vasitələrindən yol vergisi və digər gömrük ödənişlərinin alınması ilə bağlı ötən gün bir sıra kütləvi informasiya vasitələrində yayılan məlumatlarla bağlı açıqlama yayıb. Açıqlamanın mətnini təqdim edirik. Vergi məcəlləsinin 210-cu maddəsinə əsasən ölkə ərazisinə daxil olan və ölkə ərazisini tərk edən zaman xarici dövlətlərin avtonəqliyyat vasitələri yol vergisinin vergi tutma obyektidir. Bu məcəlləyə əsasən avtonəqliyyat vasitələri yol vergisinə. Dövlət rüsumu haqqında qanunun 24-cü maddəsinə əsasən ölkə ərazisində beynəlxalq avtomobil daşımalarını tənzimləyən icazənin verilməsi üçün dövlət rüsumuna cəlb edilir. Hazırda gömrük orqanları tərəfindən qanunvericilikdə bu istiqamətdə nəzərdə tutulan müddəaların yerinə yetirilməsi bütün ölkə ərazisi üzrə təmin olunur deyə açıqlamada bildirilib. Qeyd edək ki, ötən gün Gorus-Qafan yolunun Azərbaycandan keçən 21 kilometrli hissəsi üçün Azərbaycan Dövlət Gömrük Komitəsinin tranzit vergisi alınması barədə erməni mediası məlumat yaymışdı. Sabiq Nəqliyyat Naziri Ziyan Məmmədovun oğlu Anar Məmmədov Azərbaycan Qolf Federasiyasının prezidenti vəzifəsindən rəsmən istifa verib. Bu barədə xəbəri Gənclər İdman Nazirliyinin bu İdman Federasiyası üzrə kuratoru Fikrət Hüseynov bildirib. Stat, federasiyanın rəhbərliyi yoxdur. Ona görə də fəaliyyəti tam dayandırılıb. Statın sonu. Qeyd edək ki, 2013-cü il oktyabrın 2-sində mərhum Gənclər və İdman Naziri Azad Rəhimovun iştirakı ilə açılan Azərbaycan Qolf Federasiyasının inzibati binası və Qolf Akademiyasının ərazisi artıq özəl tikinti şirkətinə satılıb və hazırda orada yaşayış binası tikilir. Gəncə şəhər icra hakimiyyətinin başçısı və polis əməkdaşlarına qarşı əvvəlcədən planlaşdırılmış terror aktı törətməkdə təqsirləndirilən Yunis Səfərov və dəst üzvləri barəsində çıxarılan məhkəmə hökmündən apellyasiya şikayəti verilib. Bu barədə vəkil Bəxtiyar Hacıyev məlumat verib. O bildirib ki, şikayət məhkəməyə təqdim edilib və yaxın günlərdə şikayətə baxılacağı gözlənilir. Qeyd edək ki, təqsirləndirilən şəxslər barəsində Bakı Ağır Cinayətlər Məhkəməsində hökm elan olunub. Hökmə əsasən Yunis Səfərov ömürlük, digər təqsirləndirilən şəxslər Hamlet Abdullayev, Firudin Zeynalov, Vüqar Məmmədov və Ceyhun Salahov 19 il, Mahir Əzizov, Akif Əliyev və Rasim Mustafayev 20 il, Ceyhun Qurbanov və Cəfər Zalov isə 18 il müddətinə azadlıqdan məhrum ediliblər. Türkiyənin Muğla vilayətində Ukraynalı turistlərin olduğu avtobus qəzaya uğrayıb. Bu barədə Türkiyə mətbuatı məlumat yayıb. Məlumata görə sərnişin avtobusu şagirdləri daşıyan mikroavtobusla toqquşaraq aşıb. Avtobusun sürücüsü yerindəcə həyatını itirib. Onun infarkt keçirdiyi bildirilir. Qəza nəticəsində 49 nəfər yaralanıb. Yaralılardan 41-i turist, 7-si məktəbli, biri isə mikroavtobusun sürücüsüdür. Yaralılar xəstəxanaya yerləşdirilib. Əfqanıstanda iqtidara gələn Taliban hərəkatının liderlərindən başnazirin birinci müavini, hərəkatın siyasi ofisinin rəhbəri Əbdülqəni bərədərin öldürüldüyü xəbəri yayılıb. Bu barədə Fars News saytı məlumat yayıb. Saytın xəbərinə əsasən, bərədərin Qətərin Xarici İşlər Naziri ilə görüşə gəlməməsi hər kəsin diqqətini cəlb edib. Bu səbəbdən onun çoxdandır intriqada olduğu söylənilən Həqqani şəbəkəsi qrupu tərəfindən qətlə yetirilməsi versiyası yayılıb. Qrupun nümayəndəsi Məhəmməd Naim isə şayələri əsassız adlandırıb və bərədərin sağ olduğunu söyləyib. Taliban hətta onun səs yazısı olan bir videoda yayımlayıb. Lakin sosial şəbəkələrdə aktiv olan əfqanlar onun görüntülü videosunu tələb ediblər. Talibanın digər nümayəndəsi Enamullah Səmənqani də parçalanma ilə bağlı gedən söz-söhbəti təksib edib. Taliban vahiddir və rəhbərlik ölkədə dinə xidmət etmək üçün çalışır deyə o qeyd edib.
Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, sentyabrın 14-də Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Mülayim şimal-qərb küləyi əsəcək. Havanın temperaturu gecə 21-23, gündüz 27-29 dərəcə isti. Bakıda gecə 21-23, gündüz 27-29 dərəcə isti olacaq. Atmosfer təzyiqi 758 mm civə sütunu, nisbi rütubət 60-70. Gündüz 45-50% olacaq. Azərbaycanın rayonlarında hava əsasən yağmursuz keçəcək, lakin gündüz bəzi dağlıq ərazilərdə şimşək çaxacağı, qısa müddətli yağış yağacağı ehtimalı var. Səhər bəzi yerlərdə duman olacaq. Qərb küləyi əsəcək. Havanın temperaturu gecə 18-22, gündüz 30-35 dərəcə isti. Dağlarda gecə 9-14, gündüz 15-20 dərəcə isti olacaq. Bax belə bugünlük və bu saatlık bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.